Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan Milli Konservatoriyasının dosenti əməkdar müəllim Tarzən Yusif Vəliyev vəfat edib. Oxu24.com xəbər verir ki, bu barədə millət vəkili Gənirə Paşayeva Facebook'da məlumat verib. Əməkdar artist Rühəngiz Allahverdiyeva evi olmamasından giləylənib. Axşam Az xəbər verir ki, müğənni hazırda kirayda yaşadığını bildirib. O qeyd edib ki, həyat yoldaşı da onun qədər pul qazanmır. Hazırda bina evində qalıram. Özü də kirayədəyəm. Qazanıb uşaqlarımı oxudub özümü geyindirmişəm. Ürəyim açıqdır, çoxuna çox şey etmişəm. Biri deyib telefonum yoxdur almışam, birinin borcu olub ödəmişəm. Bir ara səsim batdı toylara getmədim. Həyat yoldaşım mənim qədər qazanmır. Hansı müğənninin həyat yoldaşı ondan çox qazanır. Həyat yoldaşları olsun ki, qazansınlar da.